Nicat Qarazadə sentyabrın 12-sindən 13-ünə keçən gecə başlayan silahlı toqquşmalarda şəhid olub. Dostlarının sözlərinə görə şəhid olmaq onun arzusuymuş. Hətta 2-ci Qarabağ müharibəsində sinif yoldaşının yaralandığını biləndə onun sağalacağını, şəxsinin şəhid olacağını deyibmiş. Atası isə övladının bundan əlavə bacısının toyuna gəlmək və bacısı evləndikdən sonra ev almaq istəyində olduğunu bildirir. Hər zaman nəcib və ağıllı olan övladına qarşı özünü borclu hiss etdiyini deyir. Nicat belə deyək də hərbi çağırışçı idi. Çağırılanda o milli orduya düşmüşdü və belə xidməti. O könüllü olaraq təyinatlılara yazdırdı. Ki bir bizim bir şəhidimiz də var idi ki o bibisi oğlu o da xüsusi təyinatlılarda qulluq eləmişdi. O hardasa 44 gün müharibədə Nicat Hoca artıq qulluq eləyirdi. Dedim mən də xüsusi təyinatlı olub gedəcəm. Döyüşdə iştirak edəcəm, yaxından iştirak edəcəm. Belə oldu ki, Nicat əsgərliyini tam vuraraq başa, yəni evə də qayıda bilərdi, o qayıtmadı. Əlavə deyək də, belə deyək, kurs keçdi orada, belə deyək də, 6 ay düzə artıq işləyirdi orada, hərbi deyildi, xüsusi təyinatlılarda qulluq edirdi. Bu axırıncı vaxtda ondan çox deyilir, hər gün əlaqədə danışırdıq, görüntülü belə əlaqəmiz var idi, təbii o üçün danışırdıq. Ayın, demək olar, 11-i saat yararsa 1-in yarısı olardı. 1-ə yararsa 5 dəqiqə, belə 10 dəqiqə qalardı. Telefonda belə mən baxdım. Mənlə görüntülü danışandan sonra dedi ata, mən bir də soruşdum ki, belə də vəziyyət axı belə eşitdiyimə görə nəsə dəyişir belə falan. Deyilənlərə qulaq asma, hər şey yaxşıdır. Haradasa həmən günü, akazəsi bunun elə belə deyək də, axırıncı günüymüş. Bizlə vidalaşırmış. Ondan sonra mənə bir dənə bunu dedi ki, ata mənə zəng çatmayacaq ki, belə də, yəni mənim telefonum öncə zariyyatqam qutarır, yəni narahat olma da, yəni zəng verəmədim, belə filan, yəni səbirli ol, yəni mənim dəqiqə zariyyatqam yoxdur, bir çətin yerdir, ona görə ki, dalga da tutmur. Mən də inandım da, uşaqdır, deyir, əlbəttə, bilirəm ki, elə bir yerdə ola bilə zariyyatqası da olmaz. Onun məndən sonra dayısı da hərbçidir. Dayısına zəng eləyib ki, deyir ki, dayı, mən artıq gedirəm, yəni sən bilirsən, sən hərbçisən, sənə bu sırrı deyirəm, ancaq atam, anam bilməz. Elə məndən sonra da ona zəng eləyib. Belə, ondan sonra da haradasa bir iki gün keçdi, gördük ki, bir iki gün həmən axşamı gördüm ki, belə bir mənfurlar, belə deyir, ermənilər hücum eləyiblər, uşaqlar da onun cavabını verib, döyüşüblər. Mən həmən gündən eşidən kimi müharibə başlayıb, mən həmən günü, demək, haradasa bir üç gün olar, mən nə yaşamışam onu bir Allah bilir. Hər dəqiqə evimdə elə bir ailəmiz çox narahat idi, demək olar. Yazırdıq ki, Nicat, bir kəlmə olsa da bir kəlmə yazdın ki, biz bilək ki, sən haradasan da bir səsvi işləyik. Heç bir yerdən səs gəlmədi. Axırda mən onun, belə deyək də, yoldaşları var idi, tanıdığım insanlar var idi, onların əlaqə saxladım ki, mənə uşaqdan bir xəbər verin de, mənə uşaqdan bir xəbər yoxdur. Döyüş vaxtı Nicat demək olar ki, çox qabaqda olub. Demirəm, belə bir 14 idi, 15 idi, mənə zəng gəldi ki, uşaq yaralanıb. Mənə də dedilər ki, yaralıdır, gətiririk, mən ucaq artıq bildim məsələ nədir. Çünki belə yaralı bir dəfə də bizim başımıza gəlib ki, Elmdar Səfərov haqqında məlumat verdilər ki, yaralıdır, gətirir, mən bildim ki, mənim uşağım artıq şəhid olub. O hazırlaşmışdı ki, bacısının toyuna gəlsin, o tutkasını saxladı ki, o vaxta gəlsin, bacısının toyunda iştirak edəsin. Bir də 24-ü ad günü idi onun. Oktyabrın 24-də onun ad günü. Ad günlə dedik gələcəm, sizi görəcəm. Çünki mən onu görə bilmirdim. Onlar tam başqa məxvid onların şey olduğu üçün o mənə çox şey demirdi. Ancaq onu dedi ki, gələcəm, 24-də gələcəm, ata görüşərik. O da belə. Mən onun yanında bir dəqiqə borcluyam. Ona görə ki, borcluyam ki, o uşaq mənə bir dəfə əziyyət verməyib. O mənə deyir ki, bir dənə ata bunu deyir ki, mən onu bir dənə hazırlaşırdı ki, ata, mən özümə ev alacam. Yəni, bir dənə onun arzuları, elə bir çox, 20 yaşı var idi. O, indidən özü üçün gələcəyini düşünən bir uşaq idi. Çalışırdı ki, deyir ki, ata, biraz evdə bir iki işimiz var, bacının toyunu eləyək. Ondan sonra indi demirəm, ata, bir tənə o şəlməni deyir. Elə bilirdi ki, mən onu nəsə deyirəm. Dedi, ata, yəni başqa cür qəbul eləm, ata. Yəni, bacını köçürdək, ondan sonra inşallah mən özümə bir dənə icazə versin, evi götürərəm. Bir dənə onun arzuları idi.
O da ki qismət olmadı ona. Müəlliməsinə də yazıb ki, bir dənə onun müəlliməsinə yazıb sinif rəhbərinə, müəllimə mən qırmızı bayrağa büşülüb gələcəm. Bir anasına yazdığı olub ki, ana sən yaxşı anasan, gözəl anasan, başını dik tut. Mən səninlə fəxr edirəm, sən də mənlə fəxr edirsən. Nicat tam fərqli bir uşaq idi. Onun qəhrəmanlığı öz içində idi, hamımızdan fərqli idi. Necə deyim, onun vətənpərvər uşaq idi. Həmişə biz ondan fəxr eləmişik, indinin özündə də. O ən uca məqamdadır, ən uca zirvədədir. Bizim şəhid qardaşımız həmişə ürəyimizdə yaşayacaq, həmişə onun necə deyim, yəni bu neçə illərdə həmişə necə bir yerdə olmuşuq, necə üst olsaydı, necə idisə indi də elə olacaq. Yəni Nicat hər zaman bizim qəlbimizdə olacaq, özü orada olmasa da qəlbimizdə olacaq. Heç vaxt heç kimin qəlbinə dəymədi, heç vaxt heç kimin qəlbini qırmazdı. Həmişə deyirdi ki, yəni nə eləyəksə yaxşı olsun da, pis tərəfə heç vaxt fikirləşməzdi. Həmişə hər dəfə hərbi xidmətə gedəndə dedi ki, bizim hamımız elə deyirdi ki, qardaşım, uşaqlıqdan şəhid olmaq onun arzusu idi. Orada bizim bir sinif yoldaşımız var idi, Samir. O da bu 44 günlük müharibədə yaralanmışdı, qazidir hal-hazırda. Yəni qrupda onun yanına getməyə hazırlaşırdıq. Orada yazılmışdı ki, Nicat şəhidimiz özü yazmışdı ki, biz müəllimimizə müraciət etmişdi ki, xitab etmişdi ki, orada Samir sağalacaq mənim inşallah, bayraqda qəsəbiyə mən girəcəm. Yəni, elə də oldu, bayraqla yola saldıq, bayraqla da qarşıladıq qardaşımızı. Zəng vururdu, axırıncı dəfə elə mənim özümlə danışıb, sentyabrın 12-si, günorta səhər radələr, 12-yə 20 dəqiqə işləmiş. Bu hərbi formada şəkil paylaşmışdı. Ondan bir gün qabaq da mənə demişdi ki, bəs oktyabrda gələcəm də məzuniyyətə. Mən də buna səs atdım ki, o xüsusiyyətli qüvvələrdə idi. Qardaş, əgər alınırsa gələndə mənə xüsusiyyətli bir köynəyini formasını gətirərsin. O da zarafata mənə dedi ki, onun qiyməti bilirsən, neçədir. Belə səsdə də qalıb, səsdə deyir ki, qardaşım, bu mənim söz son səsimdir, haqqınızı hala eləyin, görüşərik. Nicatla biz uşaqlıqdan bir yerdə böyümüşük, eyni məktəbi oxumuşuq, eyni məktəbi bitirmişik. Nicat da əvvəllər bizim yanımızda işləyirdi fotoaparatı. Sonradan o vətən sevgisi onda çox idi, həqiqətən də vətəni sevirdi. O dedi, yox, mən getdi əsgərliyə, biz nə qədər dediksə gəl, yox, dedi, mən qalacam. Qaldı, təlimlərdə iştirak elədi, xüsusi təyinatlıları seçildi, bizi qürurlandırdı, düzdür. Məzuniyyətə gəlirdi, arada gəldi. Bacısının nişanı olmuşdu, toy olacaqdı yaxınlarda. Şəhidlik böyük zirvədir, hər adama nəsib olmur. Qisas əməliyyatında axırıncı dəfə Nicat Bibisoğlu Səfərov Elmanın qisasını almağa getdi. Özü də şəhidlik zirvəsinə ucaldı. Nicat tam başqa bir uşaq idi. Çox saf idi, heç kəsə pisliyi dəyməzdi. Heç kimlə, hamı ilə dostasına yanaşardı.